Bozbaş Pictures və yenə də Bozbaş Pictures onlarda. Məni hissləndirirlər bunlar, bayram əhval-ruhasıdır, həmrəy olmalıyıq. Bizim həmrəliyimiz onlarda! Ötənin acıları. Sağ ol. Dünən mən barışmışam. Lalə xanımdan söhbət gedir, Məmmədova. Neçəni bar ilə yeni gəldi. Hey! Həmrəylik günündə çox maraqlıdır ki, bizim bacanaqlar və bozbaşın uşaqları bir araya gəlib, elə bir süfrə ətrafında söhbət elədilər, bayramlaşdılar. İndi onlar arasında nə dərəcədə həmrəylik baş verdi deyə bilmərik. Bunu süjetə baxın, ardıcıllıqla hər şeydən xəbərdar olacaqsınız. Əziz onlar izləyiciləri, bu bayram gününə xoş gördük hər birinizi. Hər birinizin bayramını ürəkdən təbrik edirik və keçid alırıq bayram buraxılmışımızın növbəti qonaqlarına. Onlar kimlərdir? Onlar hər kəsin çox sevdiyi aktyorlarımızdır. Odur ki, ekrana yaxın əyləşir. Bozbaş Pictures və yenə də Bozbaş Pictures onlarda. Mənim sizdən olar mı? Bozbaşdan. Salam, xoş gördük. Bozbaş. Salam. Salam, Bozbaş burada. Bayramınız mübarək olsun. Təbrik edirik. Neçə elə gözəl bayram. Çoxuq, gəlin. Maşallah. Bura doğrudan ilkin evidir. Hə. Artıq 2015-ci ildir. Bozbaşla bacanaqlar bir yerdədir. Bu deməkdir ki, siz həmrəysiniz. Ümumiyyətcə 2014-cü il Bozbaşın və bacanaqların həyatında nə kimi yaradır? Azərbaycan efir məkanında bir çox seriallar var, teleseriallar var, komediya serialları var. Amma bugün gördüyünüz kimi Bozbaş Pictures və Bacanaqlar serialı, eləcə də Qız Atası serialı. Qız atası o biri otaqdadır. O birisi otaqdadır. Hə. Hə, ay sağ ol. Yəni bu kollektivlə bizim doğmalığımız var, bizim yaxınlığımız var. Biz qardaşlıq eləyirik. Onlar yaxşı gülməli seriya efirə verəndə və yaxşı reytinqləri olanda biz sevinirik. Bizdə olanda onlar sevinir. Yəni demək olar ki, belə deyək də bizim o qan qardaşlığımız var və bu qan qardaşlığın ortasında dayanan iki adam var. Senaristlərimiz Ənvər Abbasovdur və Samid Ağayevdir. Hansı ki, mən onlara həmişə demişəm, bugünkü gündə Azərbaycan efir məkanında ssenari monopoliyasını ələ alan, yəni komediyadan gedir söhbət, ssenari monopoliyasını ələ alan insanlardır, bax bunlar. Ona görə mən istəyirəm ki, onlara da bugünkü gündə alqış düşür, çox alqış düşür. Ya, İlkin dedi, mən senarist kimi Ənvəri tanıyıram. Mən eşitdiyimə görə sən printerdən ancaq çıxardırsan, çap edirsən. İlkinin sözünə qüvvət, doğrudan da sizi bilmirəm, amma siz reyting verəndə, biz reyting zəllərinə baxanda, bacanaqları yuxarıda görəndə sevinirik. Nəyə görə sevinirik? Çünki sizin də senarist, bizim senaristlə eyni insanlardır. Amma eşitdiyimə görə siz sevinmirsiniz. Mənim sizə sualım var, niyə sevinmirsiniz? Bunlarla çox yaxınıq, səbəblər var. Bir, bunların adı Bozbaşdır. Bunların adında Bozbaş var, bizim isə içimizdə Bozbaş var. Ona görə yaxınlığımız var, bu bir. Əslində biz sizi göstəririk. Ay, sağ ol. Yəni biz, bu Elçiko fəlakəti oynayır. Deyək ki, Ramil yox, Ramil oynamır. Ramil, yəni bunlar hamısı oynayır. Bir dənə Ramillə İlkin yaşayır. Yəni Şöşü və Şəmi. Bunlar özlərini oynayır, özləri də. Amma bax belə İlkin kimi həyatda oynayır. Həyatda İlkin kimi oynayır, Ramil kimi həyatda oynayır. Amma reallığı, amma həqiqi odur.
bunların reyting verməyinə, bunların baxılmağına sevinirəm. Niyə? Eyni adamlar, eyni kollektivik. Ola bilər biraz fərqli, çünki bizdə çalışırdılar qardaşlar bizlə bir yerdə də. Bunlar olsun. Azər bizim serial çəkilib, İlkin çəkilib. Elşkodan başqa mı çəkilib var bizim serialda onu deyim. Mən reklamda çəkilmişəm. Mənim vaxtım. Ha. Yo, Elşkon biz səviyyəni gözlədiyimiz hə, Elşkon çəkməmişik. Nəsə, söhbət ondadır. Yəni eyni komandayıq, eyni insanlarıq, görüşdüyümüz insanlardır. Vallahi tam səmiyyətlə bunların uğruna sevinirik. Heç mən niyə siz mənim qadam? Mən də söhbət eləyirəm deyin, səbirli mi gördün məni? Vallahi ki, bizə reyting hərfləri gələndə Elməddin mesajla bacanaqları da göndərir, bozbaşı da göndərir ki, bu həftə kim neçə reyting yığır. Yəni bu nə demək? Başqa heç bir kollektivdə yoxdur, kimsə öz reytingi görür. Amma yeganə məsələn bizim kollektiv göndərir. Yəni bizdə bozbaşla bacanaqlar arasında yəni ayrı seçkilik yoxdur. Hətta reytingdə Elməddin həm bozbaşı göndərir, amma əgər bozbaş az verəndə ulu buçqa göndərir ki, keçdik. Sevinmirsən, yalanlarla danışma. Açıldın. Nə artıq yarım saat çıxıladı neynədir? Yəni yalan deyir, həqiqətən. Yox, mən həqiqətən onların uğruna sevinirəm. Kıngrid nə qədər nə həmrəylik günüydü. Üzr istəyirəm, yalan deyir. Mən sizi çox istəyirəm. Çox istəyirəm. Telefonu göstərdin mesajı? Yox, hayır. Biz reytinq işləmirik. Əslində biz hər bir çəkilişimizə gedəndə o yığılan cəmaət, çöldə görən insanlar, cəmaətin içində o özü bizə bəhs eləyir ki, biz bilirik ki, nə qədər insan bizə baxır və necədir. Onların da reytingi gələndə biz sevinirik. Elməddin 3 dənə mesaj yazır. Bacanaqlar, bozbaş, bir də onlar. 2 dənə də, özdə onlar hamımızı keçəndə hamımız sevinirik ki, hamımızdan qabaqdadır onlar. Onlar verilişi, onlar. İlkin, sən təzəsən də bu kollektivdə. Sənin də fikirlərini öyrənədir, necə? Yaxşıdır hər şey, şükür Allaha. Mən kollektivdə yeniyəm, amma dostlarımızla, yox belə məncə belə. Amma dostlarımızla münasibətimiz elə 2000-ci ildən ilkindən tələbə yoldaş olmuşuq Elşənlə. Yeni mövsümdə 2015-də Bozbaş çox fərqli olacaq. Nicat uzaqlaşandan sonra hamısını yaxşı görəsiniz. Yetim verilişini aparsın. Çox fərqli olacaq. Gözləri gördünüz. Sən danışırsan, hörmətsizliyə bax. Buradayam. Mən bura sığınmışam. Mən xahiş edirəm ATV-dən mənim adımı bacanaqlardan çıxartsınlar. Mən öz yerimi tapdım. Bu arada İlkinin evidir bura. Onu da deyim. Necədir? Xoşunuza gəlir? İlkinin evində, amma çayını tutarıb gətirəndə yoxdur. Evin deyil bura mənim. Ha qardaş, maskanı çıxar, sənin evindir. Pəncərədən bir dənə baxın, 6-cı mərtəbədə yaşayır İlkin. Bu onun ancaq bir otağıdır. Lüstrasına baxın. Onun lüstrasına ki, mənim maşınımın qiymətidir. Mənim maşınım yox, Zarif, mənim maşınım yoxdur. 2015-ci ildə inşallah Bozbaş Pictures'in filmi gəlir. Bəli. İnşallah. Gəlir, nə gəlir? Nə gəlir. Hal-hazırda bizim ən böyük işimiz bütün günü budur. Film barəsində fikirləşmək, düşünmək, montajı, hamı bir yerdə. İnşallah düşünürük ki 2015-ci ildə ən böyük uğurumuz o filmimiz olacaq. Bütün bu bayram abu-havasına baxmayaraq, Bozbaşdakıların sözü bacanaqların boğazından keçmədi, bacanaqların da sözü Bozbaşdakıların boğazından keçmədi. İndi bütün bu məsələlər bayram günündə necə baş verəcək deyə bilmərəm. Amma bir onu deyə bilərəm ki, həminki gün rejissor Raminin ad günü idi. Onlar adından səni təbrik edirik. Mən hədiyyəm, bax onun başına yağa geyindirmişəm bu gün. Rami ürəkdən təbrik edirik. Ramin bizim 2013-cü ildə, yəni mövsümümüz başlayanda bizim çox sağ olsun, yəni 12 seriyamıza rejissorluq eləyən bir adamdır. Hə, özü başa düşdü nə demək. Çox sağ olsun. Biz onu təbrik edirik. Biz Raminlə yol çıxmışıq. 12 dənə rayon gəzmişik Raminlə. Ramin bizim 12 seriyamıza rejissorluq eləyən bir insan kimi gördük ki, necə insandır və 13-cü seriyadan danışaq.
necə oldu ki, Ramin olmadı? Seriyada isə 13-cü seriyada isə artıq Bozbaş reytinq verməyə başladı. Sağ olsun Ramin. Ramin! Nicat Nəsibsin serialda çəkilib. Baxmışım bu o deyil, amma çölə də tullamamışım. Məni çölə tullamısan, elmi? Yox, qazanım, səni çölə tullamışım, Bozbaşa tullamışım. Amma Nicat hissləndi. Nicat hissləndi. Eləmə Nicat. Mən buranı tərk etdim. Gel. Nicat, nə baş verir? Məni hissləndirirlər bunlar, bayram əhval-ruhasıdır. Həmrəy olmalıyıq. Bu nədir? O bunu atdı, o bunu tulladı. Olmaz axı belə. Bu yaran mı? Nə danışsan? Axıra ki mən yıxacam. Ya, nə qədər ki Elnur yanımdadır, mən təkəm. Təbrik edirəm Bozbaş Pictures adından bütün bizə baxan, bizi izləyən Azərbaycanlılar, bizə hər zaman sevgi ilə, hörmətlə yanaşan, Azərbaycan demək olar ki, bir 90%-ni biz gəzmişik, çəkilişlər eləmişik. O çəkilişlərdə bizlə bir yerdə olan, bizə yardım eləyən, bizə sevgi göstərən, hörmət göstərən nə qədər Azərbaycanlılar varsa, istər Azərbaycanda, istərsə xaricdən bizə baxanlar, izləyənlər, onların hamısını bayramı təbrik edirəm. Bütün xalqımızı bayram münasibəti ilə təbrik eləyirəm. Hər kəsə ruzulu, bərəkətli olsun. İnşallah bizə də subaylar üçün toy olsun. Bizim kollektivdə bir dənə bizim kollektivdə Ramin, bir də İlkin ailə həyatı qurub. İndi inşallah 2015 bizə də düşərli olar. İnşallah vaxtı. Heç qız yoxdur ki, tapa bilmirsən. Qızlar ölür bunun dərdindən, evlənmir prosta. Nə bu, nə o, nə o birisi. Niyə eləyirsən ki? Hamısına deyirəm evlənin. Niyə eləyirsən? Evlənin. Siz kimi danışırdın, niyə eləyirsən? Mən də istəyirəm bütün Azərbaycan xalqını təbrik eləyəm. Arzum budur ki, hamı üçün bu il düşərli olsun. Təbrik edirəm hamını. Bir şey də qeyd eləyim. Valla deyirəm, doğrudan çətindir kollektiv bir yerdə qalmağı. Çox çətin bir məsələdir. Gəlin buna görə, yəni tam səmimi deyirəm. Buna görə biz İlkinə təşəkkür eləyək. Niyə? Hər oğlun işi deyil də, kollektivi bir yerdə saxlamaq, bir yerdə... Bu ilkin... Yox, bu ilkini demirəm mən, bu ilkini demirəm. Bu ilkin deyil, mən... Sənə də demirəm, sənə də demirəm. İlkin var, dostum var, sağ olsun, mənə maliyyə dəstəyi göstərir. Bu kollektivi o ilkin qurub, bu ilkin dağıdayım. Mən ən böyük arzum odur ki, 2015-ci ildə biz subaylar, 4 nəfərik də bizim kollektivdə. Ürəyimiz, yox, subaylar 4 nəfər, 4 subay. Öz ürəyimiz istəyən kimi, arzuladığımız kimi ailə quraq. İş birimiz, bizim uğurumuz nədir? Mehribançılığımızdır. Eşqo dedi onu. Amma ən böyük arzum odur ki, biz 2015-də sağlam ailə quraq. Öz ürəyimiz istədiyimiz kimi ailə olsun, öz arzuladığımız kimi. 2014 bizim üçün düşərli oldu. 2015-də inşallah ardı gəlsin. Yeni layihələr olsun ilkin. Bir yerdə yeni layihələr, nə planlarımız var, nə arzumuz var inşallah 2015-də həyata keçsin. Təbrik edirəm. Həmrəy olaq, bir-birimizə onu arzulayıram. Əsas odur, onlar da inşallah 2016-2017-ci illərdə davam eləsin. Əsas odur. Mən də təbrik edirəm hamını bayram münasibəti ilə. Həmrəy olağım, bir daha təbrik eləyirəm. Xeyirli uğurlu il olsun. İnşallah, ola bilər bu il yox, 15-də yox, amma 16-da sizə söz verirəm. Bu komandanın bir yerdə Biləcərdən o tərəfə çəkilmiş bir film olacaq. Həqiqətən bayaq ona qərar verdim bir elim. Mən onu deyim ki, biz çəkilişimizi Bazanaqlar villada edirik. Bir də xahiş edirəm. 4 mərtəbəli villada edirik. İsti villadır, çayımız, çörəyimiz, hər bir şey var. Amma Bozbaş soyuqda, qarda, palçıda gedib əziyyət çəkirlər. Əgər siz əziyyət çəkmək istəmirsə, qardaşlar, isti villada gəlin keçin, qonun bu müəllimin qanadının altına. Çörək buradadır. Yox, gəlin evliyində qalsın. Elə sizə çöllərdə qalsın. Bax belə inşallah Həmrəy olan mehriban ol. Buyur Azər. Razıyam, çox sağ olun, çox razıyam. Heç kimdən gizlin deyil ki,
Bacanaqlar bu gün Azərbaycan tamaşaçılarını təbrik edir.